Binə Mədəniyyət Mərkəzində Milli Qəhrəmanları Tanıyaq və Tanıdaq adlı gənclərlə maarifləndirmə tədbiri keçirildi. Məqsəd Azərbaycan Respublikası Prezidentinin 2017-ci il 15 sentyabr tarixli müvafiq sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Gəncliyi 2017-2021-ci illər çərçivəsində nəzərdə tutulmuş tədbirlər olaraq Azərbaycanın tarixində müstəsna xidmətləri olmuş şəxsiyyətlərin, Azərbaycanın ərazi bütövlüyü uğrunda şücaət göstərmiş döyüşçülərin, o cümlədən milli qəhrəmanların gənclər arasında tanınılmasıdır. Qeyd edək ki, tədbir Gənclər və İdman Nazirliyi, Xəzər Rayon İcra Hakimiyyəti, Milli Qəhrəmanların Tanıtımı İctimai Birliyi və Xəzər Rayon Gənclər və İdman İdarəsinin birgə təşkilatçılığı ilə reallaşıb. Əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndirildi. Sonra şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad olundu. Allah rəhmət eləsin. Daha sonra mövzu ilə əlaqəli xüsusi çıxışlar üçün söz dəvət olunmuş qonaqlara verildi. Qonaqlar vətənimizin azadlığı, ərazi bütövlüyü uğrunda canlarından keçmiş şəhidlərimizdən danışdılar. 2 il qabaq baş vermiş aprel döyüşlərində və eləcə də Ümumi Qarabağ müharibəsində iştirak etmiş oğullarımızın göstərdiyi şücaətlərdən bəhs etdilər. O ağrılı günləri yad etdilər və bugünkü gənclərimizi də məhz onlar kimi cəsarətli, vətənpərvər olmağa səslədilər. Qeyd olundu ki, bu gündə igidlərimiz Ali Baş Komandanımızın istənilən an verəcəyi əmri ilə işğalda olan torpaqlarımızın müdafiəsinə qalxmağa hər an hazırdır. Sonra şagirdlərdən biri döyüşlərdə iştirak etmiş Zabit Quliyevin tərcümə-i halını oxuyaraq tədbir iştirakçılarına onun haqqında ətraflı məlumat verdi. Zabit Adiloğlu Quliyev 1975-ci il iyun ayının 12-sində Kürdəmir rayonunun Ərəbxana kəndində dünyaya göz açmışdır. 1992-ci ildə Ərəbxana kəndi orta məktəbini bitirib. Bir müddət doğma kəndlərində təsərrüfat işlərinə məşğul olmuş, mexanizator kimi əkim içində yaxından iştirak etmişdir. Zəhmətkeş bir ailədə böyüdüyünə görə onun üçün çətin iş bir yox idi. Sabit 1993-cü ilin 1 sentyabrında Kürdəmir rayon hərbi komissarlığı tərəfindən milli orduya çağırılmışdır. Gəncə şəhər Nizami poligonunda hərbi təlimlərdə iştirak edən Zabit Quliyev atıcılığına görə fəxri fərmanla təltif olunmuş və təlimlərdən sonra birbaşa Füzuli rayonunda en sayı hərbi hissəyə göndərilmişdir. Daha sonra Buzovna qəsəbəsi 206 nömrəli məktəbin şagirdi Lalə Mirzəyeva silahı qısa vaxt müddətində gözü bağlı şəkildə sökülüb yığılmasını nümayiş etdirdi. Bu bacarığına görə diplomla mükafatlandırıldı. Digər şagirdlər də vətənpərvərlik mövzusunda şeirlər səsləndirdilər. Ciyərimizdə çiçək açdı lalələr, yaddan çıxmaz o gecəki nalələr. Kimə atım, kimə deyim bu dərd? Başım üstə bayraq etdim haqqıma, güllə ilə sındırdılar haqqıma. Haqlı çıxdı əbədiyyət satqını, kimə atın, kimə deyim bu dərdi? Ana
qüssə alır. Zaman keçir, vaxt aralır. Getmə biraz, yuban əsgər. Sonra qonaqlar şagirdlərin bəzi suallarını cavablandırdılar. Yekun çıxışı ilə rayon gənclər və idman idarəsinin rəisi Vüqar Əliyev belə tanıtım məqsədli tədbirlərin tez-tez keçirilməsinin çox böyük əhəmiyyəti olduğunu bildirdi. Rayon ərazisində tək bu deyil, vətənpərvərlik mövzusunda müxtəlif tip tədbirlərin tez-tez keçirildiyini qeyd etdi. Qonaqlara və tədbirdə iştirak edən məktəblərin şagirdlərinə və onların müəllimlərinə tədbirdə iştirak etdiklərinə görə dərin minnətdarlığını bildirdi. Sonda ümumi xatirə şəkli çəkdirildi.